Bir hədis qeyd olunur ki, bir şəxs odun çiynində yol gedir və Peyğəmbərimiz deyir ki, bu kişi bugün öləcək, dünyasını dəyişəcək, bunu ilan vuracaq. O gedir və sağ-salamat qayıdır. Sahabələr görür ki, bu salamat qayıtdı və soruşurlar ki, ya Rəsulallah, siz demişdiniz ki, bəs bu öləcək. Onda çiynində odun olur. Deyir, odunu yerə qoy, odunu yerə qoyduğu zaman odun içindən ilan çıxır və gedir. Peyğəmbər buyurur ki, bunun üçün ölüm təyin edilmişdi, amma evdən çıxdığı zaman sədəqə verdi deyə Allah ömrünü uzatdı. Yəni bu həmin ilan ki, demişdim onu vuracaq, ona toxunmadı. Bilirsiniz, salih əməllər ömrü uzatmaq gücünə malikdir. Xüsusilə yaxın insanları ziyarət etmək, qohumların ziyarətinə getmək. Bu əməllər insanın ömrünün uzanmasına səbəb olur. Valideynə xidmət göstərmək, sədəqə vermək. Amma bəzi pisliklər var ki, onlar ömrün qısalmasına səbəb olur. Bir insan birini günahsız öldürürsə və yaxud da ata-anasına hörmətsizlik edirsə, qohumları ilə əlaqəsini kəsirsə, bu ömrün qısalmasına gətirib çıxarır. Yəni hətta ömrün uzanıb qısalması belə insanların əməlləri nəticəsində olur və Həzrət Əlidən belə bir hədis xatırlayıram ki, deyir ki, bu dünyasını dəyişənlərin çoxu öz əcəllərinin əsasında yox, günahlarına görə dünyasını dəyişiblər. Yəni günah deməli əcəli tezləşdirir, ölümü tezləşdirir. Yəni ölüm belə insanın öz əməlləri nəticəsində dəyişilə bilir, ölümün vaxtı. Ona görə də yəni ömür müddətini də insanın əməllərinin təsiri var ömrün müddətinin çox və ya az olmasına.